Tamam dostlar, bugün size Green Card kazananlar hakkında son merhalen seçmek istiyorum. Biz aldıktan sonra ne inecekler, ne iş görmeliler, bunlar hakkında mesaj görmek istiyorum. Bir neyse ve öz tecrübelerimden danışmak istiyorum. Tabii ki viza səfirlikdən vizanı aldıqdan sonra bu asılı da sizin necə viza almağınızdan yenə qeyd edirəm ki vizanı sabahısı gün də verə bilərlər və ya sizə deyə bilərlər ki Azərbaycana gedin, Azərbaycandan siz pasportları göndərin, biz viza vurub göndərəcəyik. Bu təbii ki bu səfirlikdən asılıdır, heç bir şeydən asılı deyil, nəyisə yoxlamaqdan asılı deyil, sadəcə onların kefindən asılı kimi bir şeydir yani. Əslində heç nəyə əsaslanaraq eləmirlər yani. Belə deyək. Və vizanı aldınız. İlk öncə eləyəcəyiniz təbii ki hansı ştata getməyi düşünürsünüz odur. Həmin ştata uyğun, həmin ştatda yəni münasib yerdə ev kirayə edirsiniz və ya tanışınız varsa tanışınızın yanına gedirsiniz təbii ki. Ev kirayə eləmək də web saytları yazacağım, linki aşağıda qoyacağım və ev kirayə eləmək shared roomlar var. Bunlar ucuz əmələ gəlir, yəni ucuz alınır. Çünki yəni başqa bir Azərbaycanlı və ya Türk və ya hər hansı bir Amerikanlı yaşayan bir evdə shared, yəni paylaşılan evdə yaşaya bilərsiniz. Bunlar ucuz əmələ gəlir, amma tək ev tutmaq bir dəfə birbaşa gəlib sizdə alınmayacaq. Nəyə görə alınmayacaq? Sizin kredi skorunuz yoxdur. Kredi skoru yoxluyurlar çox yerdə. İş yerinə arayış yoxluyurlar. Bu yoxdursa kredi skorunuz yoxdursa, socialınız yoxdursa sizə ev kirayə eləmək alınmayacaq. Kiminsə adına siz kirayə eləyə bilərsiniz, dostunuzun, tanışınızın və ya dediyim kimi shared ev yəni götürə bilərsiniz. Sonra bilet, hansı ştata gedəcəksiniz, gününüzü təyin elədikdən sonra bileti seçirsiniz. Bileti çox araşdırın, çünki həqiqətən çox ucuz qiymətə biletlər çıxır, yəni eyni hava yoluna, eyni sahada, eyni vaxtda, eyni istiqamətdə deyək, eyni bilet bir çox fərqli qiymətlərə təşkil olunur və sizə məsləhətim odur ki, ən ucuzunu seçəsiniz və heç, tamamilə heç bir fərqi yoxdur, amma bir də rəsmi saytdan seçib girib yoxlamağı unutmayın qiyməti. Həftə sonları biletlər biraz baha ola bilər, amma yenə də dəqiq baxın, baxır hara fərqli qiymətdir və biletinizi aldıqdan sonra təmini ki sıxıb gələcəksiniz burada yaşamağa. Bir də məsləhətim odur ki ailəli adamlara ilk öncə tək gəlmək daha sərfəlidir, bir müddət iş tapıb, ev tapıb işləyənə kimi yəni tək gəlmək daha məsləhətdir ailəli adama. Nəyə görə? Birincisi, siz bura gəlib iş axtaracaqsınız bir müddət və iş tapacağınız müddətdə sizin ailənizlə burada qalmağınız çox baha alınacaq və ev tuta bilməyəcəksiniz təbii ki. Ya Airbnb-də qalacaqsınız, ya oteldə, ya da ki hər hansı bir yəni dostunuzun, tanışınızın evində, ya da ki onların adına ev götürəcəksiniz. Bu da baha alınır, yəni çox pul çıxır. Belə deyək, o da yəni məsləhətli deyil. Ən yaxşısı tək gəlməkdir, iş tapdıqdan sonra ailənizi gətirməkdir və biletinizi alırsınız, yəni yükünüzü yığırsınız, çıxıb gəlirsiniz Amerikaya və ilk öncə və bura gəlməzdən öncə təbii ki Azərbaycandan sizə özünüzün Azərbaycanda gördüyünüz işə uyğun iş saytlarına burada başvurursunuz, CV-ni hazırlayırsınız. Gəlib burada onlara vaxt itirməkdənsə Azərbaycandan bunları eləyin ki bura gələndə hazırda sizin bir çox şeydə yəni qabağa düşəsiniz. İlk öncə gəlib burada telefon nömrə almalıdır. Bunun üçün ucuz mobil operatorlar var, Leica Mobile, Metro PCS kimi. İkinci burada görəcəyiniz iş nəqliyyat vasitəsi, ya metro kartı, marşrut kartı, ya da ki maşın təşkil eləməkdir və üçüncü iş görüşləridir. Bunlar da təbii ki hansı işdə işləyəcəksiniz ondan asılıdır. Job interviewlar olacaq, yəni belə deyək, rekruterlarla görüşəcəksiniz,
Siz burada hər hansı bir işə başvurduqda işə düzəltmə şirkəti deyəndə işə düzəltmə şirkətləri var. Təbii ki, bunlar pulsuz işləyirlər tamamilə. Yəni sizə pulsuz işləyirlər, şirkətdən öz pullarını alırlar. Rekruterlar. Onlar sizinlə müraciət edirlər. Əgər onların intervyularından keçsəniz, sizə şirkətlə görüşdürürlər. Əgər keçməsəniz, siz şirkətlə görüşə bilmirsiniz. Yəni iş görüşməsində olmur. Təbii ki, ondan keçsəniz çox yaxşı iş tapırsınız. Nəqliyyatdır. Burada əsas şeylərdən biri nəqliyyatda üstünlük verir. Maşın olsa daha yaxşı olar. Olmasa marşrutlar, marşrutların da günlük kartları biraz baha çıxır. Yəni bir dəfəlik gedişlər vapçı baha çıxır. Ümumiyyətlə baha çıxır. Amma aylıq kart ya da həftəlik kart alsanız daha yaxşıdır. Yəni olacağınız ştatdan asılı olaraq qiymətlər dəyişir. Amma aylıq olanda çox ucuzdur. Yəni limitsiz marşrut və metrolardan istifadə edə bilirsiniz. Bu qədər. Başqa əlavə eləyə biləcəyim bir şey yoxdur. Hə, bir də bura gələndə hər hansı bir yəni ikinci dərəcəli işlərdən işləyənlər təbii ki, Azərbaycanlıların yanında ya restorandır, ya hər hansı bir fix yeridir, yəni təmir yeri, hər hansı bir mağazadır. Yəni onlar o işin üstünə gedəcəklər birbaşa, yəni başqa yerdə yəni, iş axtarmayacaqlar. Amma bir də ki, onu da əlavə eləyim ki, əvvəllər yəni keçən ilə qədər bura gələndə sizə bir nəsə şey əlavə eləmək istəyirəm, yadımdan çıxmışdı. Səski biraz şeydir, biraz sakitliyə gedim. Bir nəsə şey əlavə eləyim. Əvvəllər social security number-ı şeydə almağa düşürdük. Gedirdik, müraciət eləyirdik ki, bizə social security number verilsin. Amma hal-hazırda elə deyil. Siz gömrükdən daxil olanda sizə verilən, səfirlikdən verilən zərf, sarı zərfi gömrükdə səfirlik zərf verir. Yəni, bunu bilmirəm, əvvəl demişdim ya yox, siz viza ilə bərabər sarı zərf verir. Və bunu gömrükdə siz gömrük orqanlarına təhvil verəndə onlar sizdən adres soruşurlar ki, hansı adresdə, yəni green card hansı adresə gələcək, social hansı adresə gələcək. Və siz onlara adresləri düzgün verin, gedəcəyiniz ünvanı və ya etibar elədiyiniz ünvanı verin. Əgər əvvəl, yəni səfirliklə görüşdən əvvəl başqa ünvan vermişdinizsə, başqa ştat idisə, başqa ünvan idisə, siz o adresi dəyişin və dəyişdikdə həmin o sarı zərfin üstündə olan adresi üstündən xətt çəkin karandaşla və yeni adresi yazın qabağında. Çünki bu sizin bunu edəməzsiniz əgər, sizin green kartınız köhnə adresə gedib çıxacaq. Bunu mütləq edin, yəni sarı zərfin üstündə adresi dəyişməyi unutmayın. Və siz həmin o verdiyiniz ünvana gedəndə sizə verilən yəni ölkəyə daxil olandan 8 gün sonra, 1 həftə ərzində sizin green kartınız gəlir. Əgər gəlməzsə, müraciət edin ki, yəni administration, social administration, social security administration var. Yəni sosial sığorta şey idarəsidir belə bir şey. Ora müraciət edin ki, mənim green kartım gəlib çıxmayıb. Daha doğrusu socialım gəlib çıxmayıb. Əgər socialınız 19 gün ərzində gəlməzsə, onlara müraciət edildikdən 19 gün, 20 gün ərzində gəlməzsə, onlar sizə social kartını verəcəklər özləri və yenisini göndərəcəklər, rəqəmləri verəcəklər və yenisini göndərəcəklər. Kart dediyim social security number 9 rəqəmli bir nömrədir və bundan istifadə edəcəksiniz hər yerdə. Və ondan sonra sizin green kartınız gələcək, bir ay ərzində normalda gəlir. Əgər gəlməzsə, yenə müraciət edin, vaxtında üstünə düşün. Əgər üstünə düşməsə, green kartın çox güman ki, başqa adresə gedib və ya sizin getdiyiniz adresdə sizin o poçt qutusu var. Yəni, hansı ünvanı vermişsinizsə, o poçt qutusunda adınızı yazmağı unutmayın. Adınız və ya soyadınızı yazın ki, green kart gələndə orada adınızı görməzsə, geri qaytara bilər. Həyat evlərində eləmir, amma bina evlərində sizin adınızı görməzsə, geri qaytarır. Çünki yəni bu sistem belədir, adınızı görməsə green card verilməyəcək. Buna vaxtında müraciət edin. Əgər hər hansı bir sənədi bir ay ərzində almamışsınızsa, mütləq və mütləq müraciət edin. Yəni immiqrasiyaya və sosial sığorta administrasiyasına müraciət edin ki, sənədiniz sizə gəlib çıxsın. Və uğurlar, inşallah vizasını alan hər bir kəs gəlib tezliklə iş tapar. Və sonra sosial sığorta və green kartı alandan sonra da sürücülük vəsiqəsini almağı unutmayın. Çünki burada vəsiqə yerinə sürücülük vəsiqəsi əsas bir şeydir. Bu qədər. Hələlik özünüzə yaxşı baxın. Welcome to America. Thank you.